Elizabetin hamiləliyinin 6-cı ayında Mələk Cəbrail Allah tərəfindən Qalileyadakı Nazaret adlanan şəhərə, Davudun nəslindən olan Yusuf adlı bir kişiyə nişanlanan Bakirə qızın yanına göndərildi. Həmin qızın adı Məryəm idi. Mələk onun yanına gəlib dedi, Salam, ey lütfə nail olmuş qız, Rəbb sənindədir. Məryəm bu sözlərdən tam lərziyə gəldi və ürəyində bu salamın nə demək olduğu barədə düşünməyə başladı. Mələk ona dedi, Qorxma, Məryəm, çünki sən Allahın lütfinə nail oldun. Sən hamilə olub bir oğul doğacaqsan. Onun adını İsa qoy. O, böyük olacaq və Haqq Taalanın oğlu adlanacaq. Rəbb Allah ona atası Davudun taxtını verəcək. O, Yaqub nəslinin üzərində əbədi olaraq padşah olacaq və onun padşahlığının sonu olmayacaq. Məryəm mələyə dedi, Bu necə olacaq? Mən heç kişi üzü görməmişəm. Mələk cavabında ona dedi, Müqəddəs ruh sənin üzərinə inəcək. Haqq Taalanın qüdrəti üstünə kölgə salacaq. Buna görə də doğulacaq müqəddəs övlad Allahın oğlu adlanacaq. Bax, qohumun Elizabetin də yaşlı vaxtında bətninə oğlan uşağı düşüb. Onu sonsuz adlandırırdılar. Amma o artıq 6 aydır ki, hamilədir. Çünki Allah üçün mümkün olmayan şey yoxdur. Onda Məryəm dedi, Mən Rəbbin quluyam. Qoy mənə sənin dediyin kimi olsun. Mələk onu tərk edib getdi.